Hamza salam dostlar. Bu günləri Şuşa Üzgüçülüyü mərkəzindəyik. Belə deyək, üzgüçülük haqqında ümumi məlumat dedikdə üzgüçülüyün 4 növü nəzərdə tutulur. Cross, brass, butterfly, sərbəst üsul. Bunlar ümumiyyətlə 4 üsul bir yerdə kompleks sayılır. Kompleksləşdirilmiş üsul hesab olunur. Belə deyək, üzgüçülüyün bu 4 üsulundan istifadə etməklə hər kəs məşğul ola bilər dostlar. Üzgüçülüyün brass üsulunu seçmişəm mən. Brass üsulu onurğaya yüksək səviyyədə belə deyək, təsir göstərir. Onun inkişafını belə deyək, yüksək pilləyə qalxızdığına görə mən üzgüçülükdə brass üsulunu seçmişəm. Yəni ki dostlar, onurğada hər hansı bir problem varsa, üzgüçülük idman növündən məşğul olmaq daha effektivdir. Bunu da həkimlər elə özü məsləhət göstərir. Özünüz elə yaxınlaşsanız ki, məsələn, onurğamda problem var, həkim elə özü məsləhət göstərir ki, üzgüçülüklə və digər üsulla, fizioterapiya ilə müalicə almaqla üzgüçülüyü, belə deyək, onurğa sütununu inkişaf etdirmək olar, sağaltmaq olar, müalicə eləmək olar. Belə deyək, üzgüçülük idman növünün ən gözəl, belə deyək, çox əla inkişaf etdirici növlərindən biridir. Əsas da bros üsulu. Bros üsulu el arasında qurbağa üsulu deyirlər. Hal-hazırda gördüyünüz kimi hovuzumuz 24 metr uzunluğunda, 12 metr enindədir. Dostlar, gördüyünüz kimi 24 metr uzunluğunda, 12 metr enindədir. Bu yarışlarda fərqli cür olur. Yarışlarda əsasən 50 metr uzunluğunda, 25 metr enində olur. Burada belə deyək, dərinliyi 1 metr 60 santi idi. Burada? 1.60-dır. Başlanğıcda 1 metr 60 santı, əsasən 2 metrə doğru gedir dərinliyi. Yəni 1 metr 60 santı mən dayandığım yerdə başlayır və 2 metrə qədər gedir dərinliyi. Uzunluğu isə 24 metrdir dediyim kimi, eni isə 12 metr. Bu əsasən üzgüçülükdə məşq eləmək üçün, üzgüçülüklə məşğul olanların məşqi üçün daha belə deyə, effekti bir hovuzdur. Əsasən yarışları hazırlaşarkən bu cür hovuzlardan istifadə eləmək olar. Üzgüçülüklə az yaşından məşğul olan belə deyə, şəxslər daha yüksək belə deyə, bədən quruluşuna, çox gözəl belə deyə, inkişaf etmiş qamətə sahib olurlar. Üzgüçülüyün 4 növündən biri olan bros üsulunu necə üzmək lazım olduğunu indi göstərəcəm. Birinci üsul.